Azərbaycan xalqı. Sizdən müraciət edirəm. Sizdən xahiş edirəm. Mənim iki dənə evladım haqsız yerə tutulub, iki dənə oğlum. Şahbaz Avraham, Şahbaz Avraşan. Haqsız yerə tutulub. Mənim malım da getsin, balalarım da getsin. Bizə əyəkləyirlər. Ay mənim Azərbaycan xalqım. Ay mənim Azərbaycan qeyrətli oğulları. Ay mənim nədir Azərbaycan, başıza dolanın, bizə kömək edin. Köməksiz qalmışıq, əyəklandıq, əyək altına gedirik. Kimdir bizə əyəkləyən? Mahir Quliyev, icra başçısı. Kimdir bizə əyəkləyən? Polis rəisi. Polis rəisi Ələddin Səmərov. Kimdir bizə əyəkləyən? Qabil Əliyev. Rayon prokuroru. Rayon prokuroru. Kimdir bizə əyəkləyən? Ələddin Səmərovun xaltını. Bağrov Vaqif. Bağrov Vaqif Nadir oğlu. O da bizə əyəkləyən. Polis mayoru. Polis mayoru. Kimdir bizə əyəkləyən? Qizməz. Qizməz mən. Bədəlov, Ərzuman, Fəzullu oğlu. Xahiş edirəm, xahiş edirəm, bu işə son qoy. Bu xahiş edirəm, bizə kömək edir. Ay Azərbaycan milləti. Gəlin əyə qalqda. Bax, mənim balalarımın, Rəşadın balalarım da yersiz qalın. Rəşadın balaları iki ay üçün cana getir, arzusu. İşləyərim Rəşad idi. Körək gətirərim Rəşad idi mənim. Xahiş edirəm, kömək edir. Boyun almırıq polislər aparıb, deyirik ki, atan işə gedib, deyirik atamadan, işdən atamı bıraxacaqlar. Gecə saat 3-ə qədər yatmır mənim balalarım, nəvələrim yatmır, ata yolu gözləyirlər. Qarşı yerəyir, Rəşadın günahı yoxdur, Rahul da günahı yoxdur, Rahul günahı olsa heyvanın üstü, heyvanın pul üstü. Ona görə bizə əxləyirlər, başınıza belə dolanın, kurbanız olun üstü. Mənə kömək edin Azərbaycan xalqı, Azərbaycanın qeyrətli oğulları, Azərbaycanın gözəl oğulları. Mənə kömək edin, bir aran kimi sizin anız var, bacız var. Bunlar ağızlarına gələni deyirlər bizə. Başıma dönüm, kurban olun sizə. Kömək edin, kömək istəyirəm, kömək istəyirəm. Balalarıma azadlıq istəyirəm, balalarıma kömək istəyirəm. Azadlıq istəyirəm, başıma dönüm, kurban olun. O qutaran ürəyim kurban. Başıma dönüm, o fikrini xayalı ürəyim kurban. Kömək edin mənə, gözəl verin bilən. 68 yaşım var. Məni əyək altına apardılar, məni döydülər, təhqir elədilər qapımda, evimin içində, evimin içində götürdülər, baltanı çəkdi, özləri bir-birinə vurdu, arqanla qaltan öldü, yıxdı balalarımın boynuna, rafın boynuna. Rəcəndi ki, o uşağını aparmışdı məktəbə, qonşuda işləyirdi, gəldi gördü qonşu, başında əni, balıda. Gəldi, nə işdi, nə haydi, Rəcəndə götürdülər, apardılar, rafdan qabaq Rəcəndi götürdülər, apardılar. 30 polis. 30 dənə polis nə səbəbə mənim qapıma gəlmişdi, bunu araşdırın, bunu yoxlayın, sizin başınıza dönüm, yoxlayın bunu. Yaxşı, sağ olun başıma dönüm, sizdən xahiş edəyəm, sağ olun, sizdən ümit gözləyəm, ümidim sizsiz, parahım sizsiz, mümkünüm idarəm sizsiz, başınıza dolanım, sizdən kömək gözləyəm, kömək edin mənə, kömək edin Rəşadın balalarını, kömək edin balaca Yaquba, başınıza dolanım, başınıza dolanım, kömək edin, kömək edin. Bu uşaq nəlmiş, yazın, nə işin gəlsidir, deyirlər, səhsiz çıxartmın, məktəbdən oxuruyacaq. Ayıb deyər polislər o sözlə ağzından çıxardırlar. Uşaqlarıma işgəncə verdilər, uşaqlarıma körək vermir uşaqlarıma. Apardığım yemək vermir polislər, polislər, Ələddin Səmərov, hala baxın, niyə gözünü açıb bu polis, bir yolu idarəlib gəzmir. Bunun polislər, bunların itkilər nə işlə məşğuldur, başıma dolanır. Kömək istəyirəm sizdən, kömək istəyirəm. Rafa ağacına, ağacına bastılar, döydülər qapıda. Mələk casvana çıxmış, haçdın başına dönüb. Belə ki, olmaz. Biz erməni idi bunlar. Bunlar ya dedi, almanlar idi. Başıma dönüb, belə ki, olmaz axı. Bunlar düşman idi bizə. Görün, nə düşmançılıqı yox, nə görün, nə düşmançılıqları var. Xahiş edirəm, kömək istəyirəm sizdən. Kömək istəyirəm Azərbaycan xalqı.